Kreml divarı məzarlığında dəfn edilən yeganə Azərbaycanlı. Milli Bolşevik adlandırılan Nəriman Nərimanov. 1870-ci il aprelin 14-də Tiflisdə bəy ailəsində anadan olub. 1890-cı ildə Qori seminariyasını bitirir. 1894-cü ildə Bakıda ilk milli kütləvi kitabxana, qiraətxananın əsasını qoyur. 32 yaşında Odessa Universitetinin tibb fakültəsinə daxil olur. Milyonçu Hacı Zeynalabdin Tağıyev onun təhsili üçün 350 rubl pul ayırır. 1905-ci ildə Nərimanovun qardaşı ermənilər tərəfindən öldürülür. Ermənilər tərəfindən yaralanan anası isə bir il sonra vəfat edir. Nəriman ailə təhsilini bitirib Bakı Şəhər Xəstəxanasında həkim işləyir. 1909-cu ildə inqilabi çağırışlarına görə Tiflisdə həbs edilir. 7 ay Mətək qalasında saxlanıldıqdan sonra Həştərxana sürgün edilir. 5 illik sürgün həyatından sonra Bakıya qayıdır. 45 yaşlı Nərimanov Gülsüm xanımla ailə qurur. 3 il sonra bir qızları dünyaya gəlsə də kiçik yaşlarında vəfat edir. 49 yaşındaykən oğlu Nəcəf dünyaya gəlir. 1917-ci ildə Müsəlman Sosial Demokrat Hümmət Təşkilatının sədri olur. 1918-ci il Mart qırğınları zamanı Nəriman Nərimanov Bakı Sovetində şəhər təsərrüfatı üzrə xalq komissarı idi. 1918-ci il Mart hadisələri ərəfəsində Nərimanovun evində Stepan Şalmyan və Məhəmməd Əmin Rəsulzadə arasında keçirilən görüşdə Bakıda silahlı münaqişənin qarşısının alınması barədə razılıq əldə edilir. Amma Şalmyan vədinə əməl etmir. Baş verən qırğınlarda bolşeviklər və daşnaqlar tərəfindən 10 minlərlə dinc Azərbaycanlı öldürülür. 2 ay sonra ağır xəstələnən Nəriman Nərimanov Həştərxana gedir. Azərbaycan Xalq Cumhuriyyəti devrildikdən sonra Lenin tərəfindən Bakıya göndərilən Nəriman Nərimanov Müvəqqəti İnqilabi Komitənin sədri və Xalq Komissarları Sovetinin sədri vəzifəsini tutub. 1918-ci Stalin və Orjanikidze Zəngəzuru, Naxçıvanı və Qarabağı Ermənistana vermək istəsələr də Nərimanov bunun qarşısını almağa nail olur. Atatürk'ün rəsmi Moskva ilə əlaqələrinin yaradılmasında Nəriman Nərimanovun xüsusi xidmətləri olub. Nəriman Nərimanov Bakıda birinci türkoloji qurultayın çağırılmasına nail olur. Azərbaycanda latın əlifbasına keçid üçün işlər aparır. 1922-ci ildə onun göstərişi ilə Şərqdə ilk abidə Mirzə Ələkbər Sabirin heykəli ucaldılıb. Onun milli maraqlar üçün apardığı siyasət rəsmi Moskvanı narahat edirdi. Leninin dəvəti ilə 1922-ci ilin dekabrında Moskvaya gedir. 30 dekabr 1922-ci ildən ölümünə qədər SSRİ Mərkəzi İcraiyyə Komitəsi rəyasət heyətinin 4 sədrindən biri olur. Ölümünə az qalmış oğlu Nəcəfə ünvanladığı məktubda yazırdı. Əgər vaxtsız ölsəm, söz ver ki, cəmiyyət üçün ən azından atanın etdiklərini etməyə çalışacaqsan. 1925-ci ildə, Mart ayının 19-unda Nəriman Nərimanov müəmmalı şəkildə Moskvada vəfat edir. Rəsmi sənəddə onun ürək xəstəliyindən dünyasını dəyişdiyi yazılır. Bəzi iddialara görə Nərimanov artıq səhhəti ağırlaşan Leninə Stalini tənqid edən məktublar göndərirdi. Tarixçilər buna görə Nərimanovun zəhərlənərək öldürüldüyünü iddia edirlər. Qırmızı meydanda dəfn olunduğu gün matəm günü elan edilir. Bütün SSRİ-də dövlət bayraqları 5 dəqiqəlik aşağı indirilir. Nərimanovun oğlu Nəcəf 2-ci Dünya Müharibəsi zamanı qəhrəmancasına həlak olub. Ukraynada dəfn edilib.
ölümündən sonra 1-ci dərəcəli Vətən Müharibəsi ordeni ilə təltif edilib. Nərimanovun həyat yoldaşı Gülsüm xanım isə 1953-cü ildə Moskvada vəfat edib. Nəriman Nərimanovun Bakıda ucaldılan heykəli 1972-ci ildə Ulu Öndər Heydər Əliyevin göstərişi ilə heykəltəraş Cabbar Qaryağdı tərəfindən hazırlanıb.